Havaların qarlı və şaxtalı keçməsi kənd təsərrüfatı üçün çox əlverişlidir. Mütəxəssislər iqlimin fəslə uyğun davam etməsini vacib sayırlar. Payızlıq taxılların inkişafı üçün və eyni zamanda zərərli orqanizmlərin fəaliyyəti nöqteyi nəzərindən çox deməli təsirli olmuşdu. Qış mövsümünün birinci yarısının anormal isti keçməsi taxılçılıqla məşğul olan sahibkarları məyus etmişdi. Son həftə havaların yağmurlu və şaxtalı keçməsi onlarda inam yaradıb. Qarın yağması, havaların rütubətli keçməsi, şaxtalı olması deməli, ürək açan bir vəziyyətə gətirib çıxarır. Qeyd edək ki, taxıllar 16-18 cm qar altında 20 dərəcə şaxtaya belə davam gətirirlər. Son 2 həftədə taxıl sahələrinə düşən qarın hündürlüyü 10-15 cm və maksimum 10 dərəcə şaxta qeydə alınıb.